Hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Ölkə və dünya gündəmindən ən son yeniliklərlə Aslı və Xəbərin saat 14 olan buraxılışını təqdim edirik. Əvvəlcə saatın əsas xəbər başlıqları ilə tanış olaq. Prezident İlham Əliyev Qırğız Respublikasının, Kanadanın və Filippinin ölkəmizdə yeni təyin olunmuş səfirlərini qəbul etdi. İranda prezident seçkilərinin ikinci turunda önəmli gün. Namizədlər teledebatda üz-üzə gələcəklər. Fransada parlamentin aşağı palatasına seçkilərin ilk turunun nəticələri açıqlandı. Makronun partiyası ultrasağçılara uduzdu. Rusiya Ukraynanın bir neçə şəhərinə artilleriya və raket hücumları etdi. Həlak olan və yaralananlar var. Lisey və gimnaziyalara qəbul imtihanının nəticələri elan edildi. Minimum 10 bal nəticə göstərən şagirdlər iyulun 9-una dək lisey seçim etməlidirlər. İndi isə ətraflı. Prezident İlham Əliyev bugün Qırğız Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Maksat Mamıtkanovun, Kanadanın ölkəmizdə yeni təyin olunan fövqəladə və səlahiyyətli səfiri Kevin Hamiltonun və Filippin Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfiri Henry Junior Binsurtonun etimadnamələrini qəbul edib. Bununla bağlı hazırlanan geniş reportajlara bugünkü proqramımızda baxa bilərsiniz. İndiyə də Azərbaycanla Bulqarıstan arasında əməkdaşlığa dair 69 sənəd imzalanıb, daha 7 sənədə isə baxılır. Bu haqda Azərbaycan-Bulqarıstan İqtisadi Əməkdaşlıq üzrə Hökumətlərarası Komissiyanın Bakıda keçirilən 6-cı iclasında Kənd Təsərrüfatı Naziri, Komissiyanın yerli həmsədri Məcnun Məmmədov bildirib. Qeyd olunub ki, ötən il iki ölkə arasında ticarət dövriyyəsinin dəyəri əvvəlki ilə nisbətən 57% artıb. Perspektiv inkişaf sahələri isə kifayət qədər genişdir. Bu barədə danışan Bulqarıstanın energetika naziri Vladimir Malinov isə bildirib ki, iki tərəfli əməkdaşlıqda enerji sahəsi xüsusi yer tutur. Azərbaycan Bulqarıstanın enerji sahəsində strateji tərəfdaşıdır. Bu kontekstdə Bulqarıstan Cənub qaz dəhlizinin potensialının artırılması üzərində işləməyə hazırdır. Bugündən çağırışçıların müddətli həqiqi hərbi xidmətə yola salınmasına başlanılıb. Bununla bağlı səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidməti məlumat yayıb. Xatırladaq ki, Prezident İlham Əliyevin mayın 20-sində imzaladığı sərəncama əsasən 2006-cı ildə doğulmuş və çağırış gününə dək 18 yaşı tamam olan, habelə 1989-2005-ci illərdə doğulmuş yaşı 35-ə dək olan vətəndaşlar iyulun 1-dən müddətli həqiqi hərbi xidmətə çağırılır. Proses iyulun 30-unda bitəcək. Hərbi həkim komissiyaları tərəfindən əgər A kateqoriya, yəni yararlılığı barədə qərar qəbul edilmiş şəxslər barəsində yekun tibbi müayinə həyata keçirilməyəcək, onlar birbaşa hərbi xidmətə müvafiq qaydada göndəriləcək. Hansı ki, barələrində məhdud yararlılıq və ya yararsızlıq qərarı qəbul olunan şəxslər olsa, onlar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən müvafiq qaydada göndəriləcək və yekun tibbi müayinələri əyani qaydada aparılacaqdır. Bugündən Azərbaycanda qadınların pensiya yaşı dəyişib. Artıq qadınlar 64 yaşında təqaüdə çıxa biləcəklər. Kişicilər üçün isə pensiya yaşı dəyişməz olaraq qalır. Belə ki, 1 iyul 2024, 30 iyun 2025-ci il tarixində pensiya yaşı kişilər üçün 65 il, qadınlar üçün isə 64 il olacaq. Qeyd edək ki, əmək pensiyaları haqqında qanunda nəzərdə tutulan kişilərin yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2021-ci il iyulun 1-nə dək, qadınların yaş həddi 2017-ci il iyulun 1-dən başlayaraq 2027-ci il iyulun 1-nə dək hər il 6 ay artırılır. Bugündən paytaxtda yeni marşrut şəbəkəsinin tətbiqinə başlanılıb. Hövsan qəsəbəsini 28 may və Əhmədli metro stansiyalarını əlaqələndirən 120 və 121-Y marşrutları sərnişinlərin istifadəsinə verilib. Şüvəlan-Koroğlu istiqamətində fəaliyyət göstərən 136 nömrəli müntəzəm marşrut ləğv edilərək 140 və 140-Y nömrəli ekspres marşrutlarla əvəzlənib. Avtobuslar saat 6:30-21 rədək fəaliyyətə göstərir və yalnız marşrut üzrə əvvəlcədən müəyyən edilən məntəqələrdə dayanacaq. Ölkədə taksi xidməti ilə bağlı yeni qaydalar artıq qüvvəyə minib. İstehsal tarixi 2016-cı ildən əvvəl olan və Avro 5 standartlarına cavab verməyən nəqliyyat vasitələrinin bu sahədə istifadəsi məhdudlaşdırılıb. Yalnız fərqlənmə nişanı alan sürücülər taksi fəaliyyəti ilə məşğul ola bilər. Taksilərin rəngləri ağ və qırmızı müəyyən edilib. Bu tələb isə iyulun 1-dən sonra ölkəyə gətirilən nəqliyyat vasitələrinə şamil edilir. Həmçinin taksilər gediş haqqının nağdsız ödənilməsi üçün post terminalla təchiz olunmalıdır. Əks halda cərimə
göndərmələr tətbiq ediləcək. Yeri gəlmişkən, Yerüstü Nəqliyyat Agentliyindən bildirilib ki, ölkədə taksi fəaliyyəti üçün icazə alan sürücülərin sayı 11 mini ötüb. Bugünə dək təlim keçən taksi sürücülərinin sayı isə 24.482 nəfər təşkil edir. Davam edirik. Sürücü idarə etməni itirdiyindən Kürdəmirdə Mercedes markalı minik maşını qoyun sürüsünü vurub. Bakı-Qazax magistral yolunun 178-ci kilometrliyində qeyd alınan hadisə zamanı ondan çox heyvan tələf olub. Sürünün çobanı 52 yaşlı Şamil Quliyev ağır xəsarət alıb və Kürdəmir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Amma həkimlərin səyinə baxmayaraq onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı araşdırma aparılır. Zəvvarların həc ziyarəti başa çatıb. Qafqaz Müsəlmanlar İdarəsindən verilən məlumata əsasən, bugün zəvvarların sonuncu qrupu vətənə dönəcək. Xatırladaq ki, bu il Azərbaycana həc ziyarətinə görə 1500 nəfərlik kvota verilib. İrandan xəbərimiz var. Bugün İranda prezident seçkilərinin ikinci turunda namizədlərin debatı başlayır. Sabiq Səhiyyə Naziri Məsud Pezeşkiyan və İranın nüvə danışıqları üzrə sabiq nümayəndəsi Səid Cəlili iyulun 5-də keçiriləcək seçkilərin ikinci turu öncəsi, bazar ertəsi və çərşənbə axşamı iki teledebatda iştirak edəcəklər. 2 saat davam edəcək teledebatda prezidentliyə namizədlər bu müddət ərzində mədəni-siyasi problemlərlə bağlı suallara cavab verəcəklər. Dövlət televiziyasında hər iki namizədin sənədli filmləri ilə yanaşı onların təbliğat kampaniyaları çərçivəsində ictimaiyyətə çıxışları da yayımlanacaq. Namizədlərin təşviqat kampaniyaları iyulun 3-də başa çatacaq. Xatırladaq ki, iyunun 28-də İranda prezident seçkisi keçirilib. Məsud Pezeşkiyan səslərin 43%-ni, Səid Cəlili 38%-ni toplayaraq ikinci tura keçiblər. İkinci tur iyulun 5-də keçiriləcək. Fransada növbədən kənar parlament seçkilərinin birinci turunda təxmin edildiyi kimi ifrat sağçılar inamlı qələbə qazanıb. Prezident Macronun partiyası isə uduzub. İlkin nəticələrə görə ifrat sağçı Milli Birlik Partiyasının çox səs toplaması ölkədə kütləvi etirazlara səbəb olub. Fransada keçirilən növbədən kənar parlament seçkilərin birinci turunda ilkin səs vermənin nəticələri açıqlanıb. Marine Le Pen'in lideri olduğu Milli Birlik Partiyası və müttəfiqləri seçkilərin ilk turunda 33,4% səslə qalib gəlib. Bu barədə Fransa Daxili İşlər Nazirliyinin məlumatında qeyd olunub. Solçu Yeni Xalq Cəbhəsi 27,98% səslə ikinci yerdə, Prezident Emmanuel Macronun koalisiyası isə 20,76% səslə üçüncü yerdə qərarlaşıb. Seçkilərin nəticələri elan edildikdən sonra ölkədə kütləvi etiraz aksiyaları başlayıb. Sağçı qüvvələrin qələbəsindən narazı qalanlar küçələrə axışıblar. Parisin Respublika meydanında keçirilən nümayişdə 8000-ə yaxın adam iştirak edib. Bir qrup aksiya iştirakçısı etiraz əlaməti olaraq dullantı qutularına od vurub, mağaza vitrinlərini sındırıb. Polis ixtişaşları yatırmaq üçün insanlara güc tədbiq edib, göz yaşardıcı qazdan istifadə edib. Oxşar etiraz aksiyaları Nant, Dijon, Lille və Marsel şəhərlərində də keçirilib. Fransa öz Milli Assambleyasına deputatları majoritar sistemdən istifadə etməklə 5 il müddətinə 577 bir mandatlı dairədə 2 turda seçir. Səs vermənin rəsmi nəticələri iyulun 7-sinə təyin edilmiş, ikinci həlledici turda məlum olacaq. Sosioloji institutların ilkin hesablamalarına görə səs vermənin birinci turu son dərəcə yüksək seçici fəallığı ilə baş tutub. Avropa parlamentinə seçkilərdə ölkəsinin tarixi məqlubiyyətindən sonra Macronun koalisiyası 20% səs yığmaqla yenidən ağır zərbə alıb. Bununla belə, erkən seçkilər 2027-ci ilə qədər vəzifəsində olacaq Macronun prezidentliyinə təsir göstərmir. Seçkilərdən sonra sağlar parlamentdə mütləq çoxluğu qazansalar, o, Milli Birlik Partiyasının lideri Jordan Bardelanı hökumət başçısı təyin etməyə məcbur olacaq. Mövcud tendensiyalar davam edərsə, Avropa İttifaqının aparıcı ölkələrindən biri olan Fransaya ifrat sağlardan ibarət hökumət başçılıq edə bilər. Dilnavaz Məmmədova, Rəşidə Zülfüqarova, ASTV Xəbər. Yaxın şərqdə müharibə səngimir. Qəzza zolağının cənubunda yerləşən Xan Yunisdən İsrail ərazisinə 20 mərmi atılıb. Bu barədə İsrail ordusunun mətbuat xidməti məlumat yayıb. Mərmilərdən bir neçəsinin zərərsizləşdirildiyi, bəzilərinin isə İsrailin cənubuna düşdüyü bildirilir. Xəsarət alanlarla bağlı məlumat yoxdur. Ordunun açıqlamasında deyilir ki, hazırda mərmilərin buraxıldığı ərazilərə artilleriya zərbələri indirilir.
Rusiya-Ukrayna müharibəsi də davam edir. Münaqişə tərəfləri bir-birini hava hücumlarında günahlandırır. Donetsk vilayət hərbi administrasiyası Ukraynsk şəhərinin Rusiya hərbi qüvvələri tərəfindən artilleriya hücumuna məruz qaldığını açıqlayıb. İlkin məlumatlara görə 2 nəfər həlak olub, 8 sakin yaralanıb. Şəhərdə 10 çox mərtəbəli binaya və inzibati tikililərə ziyan dəyib. Dnepr şəhərində isə raket hücumu olub, nəticədə 7 nəfər xəsarət alıb, bir neçə yaşayış evinə ziyan dəyib. Rusiya Müdafiə Nazirliyi isə bir neçə vilayətin Ukrayna silahlı qüvvələri tərəfindən kütləvi dron hücumuna məruz qaldığını açıqlayıb. Qurumun açıqlamasında deyilir ki, 3 vilayət üzərində 36 pilotsuz uçuş aparatı vurulub. Dronlardan 18-i Bryansk, 9-u Kursk, digər 9-u isə Belqrad üzərində zərərsizləşdirilib. Nazirlik hava hücumunun fəsadları ilə bağlı açıqlama verməyib. Yerli kütlə informasiya vasitələri isə Belqradda elektrik təchizatında problemlər yaranması ilə bağlı xəbərlər yayıb. Ukrayna prezidenti Vladimir Zelenski dəfələrlə Rusiya ilə danışıqlar aparılmasının mümkünsüz olduğunu, hətta bunun ölkə qanunvericiliyində təsbit olduğunu bəyan etsə də, son müsahibəsi dövlət başçısının mövqeyinin bir qədər dəyişdiyini deməyə əsas verir. Birləşmiş Ştatların Philadelphia Inquirer nəşrinə müsahibəsində Zelenski bildirib ki, Rusiya prezidenti ilə danışıqlar aparıla bilər, lakin bu yalnız vasitəçilərin köməyi ilə mümkündür. Ukrayna lideri Qara Dəniz taxıl dəhlizinin müzakirəsi və yaradılması zamanı vasitəçilərin rolunu xatırladıb. Model taka bula zastosovana pershi raz. Belə model ilk dəfə taxıl dəhlizinin timsalında tətbiq olunub. O zaman Ukrayna Rusiya ilə deyil, BMT və Türkiyə ilə razılaşmışdı. Onlar öz növbəsində üzərlərinə öhdəlik götürmüşdülər ki, bizimlə razılığa gəlsinlər. Bundan sonra Rusiya Federasiyası ilə müvafiq razılaşma imzalansın. Bu, belə də işlədi. BMT və Rusiyanın vasitəçiliyi ilə iki razılaşma imzalandı. Koreya yarımadasında gərginlik səngimir. Şimali Koreya-Yapon dənizi istiqamətində iki ballistik raket buraxıb. Onlardan biri kiçik mənzilli ballistik raket, digəri isə müəyyən olunmamış ballistik raket olub. Bu barədə Rönhap agentliyi Cənubi Koreya Birləşmiş Qərargah Rəisləri Komitəsinə istinadə məlumat yayıb. Qeyd olunur ki, birinci raket təxminən 600 km, ikincisi 120 km-ə yaxın məsafə qət edib. Birləşmiş Qərargah Rəisləri Komitəsinin verdiyi məlumata görə raketlərdən biri partlayıb. Qeyd edək ki, rəsmi Pxenyan, Birləşmiş Ştatlar, Cənubi Koreya və Yaponiyanın keçirdiyi birgə hərbi təlimlərə qarşı cavab tədbirləri görəcəyi ilə bağlı xəbərdarlıq edib, adı çəkilən ölkələrin müttəfiqliyini NATO-nun Asiya variantı adlandırmışdı. Yerli xəbərlərlə davam edirik. Paytaxt Bakı və ölkənin müxtəlif bölgələrində yerləşən bir sıra lisey və gimnaziyalara mərkəzləşdirilmiş şəkildə keçirilən qəbul imtahanının nəticələri elan edilib. Təhsil institutundan bildirilib ki, minimum 10 bal nəticə göstərən şagirdlər seçim mərhələsində iştirak hüququ qazanır. Bu mərhələdə şagirdlərə 3 lisey seçim hüququ verilir. Seçim mərhələsi iyulun 9-u saat 16-yədək aparılacaq. Sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən bulutlu olacağı, arabir tutulacağı gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, gün ərzində bəzi yerlərdə fasilələrlə yağış yağacaq, şimşək çaxma ehtimalı var. 28-32 dərəcə isti olacaq. Bölgələrdə isə bəzi yerlərdə arabir yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Əsasən dağlıq və dağətəyə rayonlarda leysan xarakterli intensiv olacağı, dol düşəcəyi ehtimalı var. Sonda qaynar xəttimizi xatırladaq. 051-511-1956 nömrəsinə şahid olduğunuz hadisə və mövzular barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız 24 saat aktivdir. Bu saat olan son məlumatları təqdim etdik. Növbəti buraxılışımız saat 16-da efirdə olacaq. Nəzərdən qaçırmayın.